Rus ordusunun Azovstal'a hücumu səngimək bilmir. Belə ki, Rus işğalçıları Mariupol'daki Azovstal zavoduna artilleriya ve tankların desteği ile hücum ediblər. Bunu Ukrayna Müdafiye Nazirliyinin sözcüsü Aleksandr Motuzyanik deyib. Onun sözlərinə görə düşmən Mariupol'da Azovstal zavodu ərazisində bölmələri mühasirə almağa davam edir. Tank və artilleriyaların dəstəyi ilə hücum əməliyyatları həyata keçirilir. TU-22 M3 uzaq mənzilli bombardmançı təyyarələrin də istifadəsi istisna edilmir, deyə Motuzyanik vurğuluyub.